Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Məlik Həsənov küçəsi 91 nömrəli marşrut avtobusunun yolunda 3 otaqlı həyət evi çıxıb satışa. 3-4 maşınlıq həyəti var. Bura balkondur. Sağda mətbəxdir. Evin ilkin qiyməti təyin olunub 75 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura qonaq otağıdır. 2 yataq otağı var. Yataq otaqlarının qapısı zala açılır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saç damlakınız varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. Marşruta çox yaxındır. 100-150 metr məsafəsi var. Dayanacaqla. Bura isə sanitar qovşağıdır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.